Bir dənə açıq dil keşf et görüm ay Teymur, görüm gedir səsim ora. İlk dəfə görmüşəm səni mən çay üstə, ötücə nəğməmi, ahəstə, ahəstə. İlk dəfə görmüşəm səni mən çay üstə, ötücə nəğməmiz, ahəstə, ahəstə. Nə üçün bəs gözlərin heç gülməz, yoxsa məl duymuram edirsən bəlkə gəl. Nə üçün bəs Gözlərin heç gülməz. Nə üçün bəs? Gözlərin heç gülməz. Gözlərin heç gülməz. Heç gülməz, gözlərin heç gülməz. Bir diləy dilərəm mən də xudada, bir diləy dilərəm Ömər balam mən də xudadan, versin taleyini səni yaradan. Səni öz yarınla yüz bahar yaşa, xoşbət həyat sürsən xoş gündə yaşa. Baxçanda gül açsın nərgiz, Yasəmən, yeddi oğlun olsun bilməsən dərgən. Baxçanda gül açsın Ömər balam, Nərgiz Yasəmən, yeddi oğlun olsun bilməsən dərd qəm. Yurdumda hər oğlun bir obay olsun, elin obanın dayağı olsun. Düz yol göstər onlara səndən, sağlam ruh olar sağlam bədəndə. Məclisə gedəndə
bilsen, yerinde danışsan, yerinde gülsen. Arifler sözünü unutma, hiç var. Kamil insanlara kısmet olar tam. Torpağını koru ver balam, daima yattan semender kuşlar korkmazlar oddan. Şamxalın sözleri nesnet bilsen, bütün arzulara onda yetersen. Buyur kahraman müəllim, buyur, darıxmışdım valla. Bilmem qocalıqdandır, yoxsa nədəndir. Getdikcə torlanır göz yavaş yavaş. Ya acı talihdən, zəmanədəndir. Talih də döndərir üz yavaş yavaş. Bəxtim günahkardır ya da ki özüm. Dünyanın varında olmadı gözüm. Bir vaxtı qılıçdan kəskin idi sözüm. Kəsərdən düşərmiş söz yavaş yavaş. Gördün ki dil bilməz məclisə bəydi. Anlamaz söz dedi, qəlbini əydi. Talih üz döndərdi. Ay könül, işlərini əydi. Hər cür çətinliyə döz yavaş yavaş. Oxu könül, oxu. Hər bir evlada şərəf, şərəf ilə şan atadır. Başa taz qəlbə fərəy, təxtə Süleyman atadır. Hörmətin səxna ginən daima aləmdə yonun, yon, yon. Çünki dünyaya bizi bəxş edən insan atadır. Olasan ay Ömər, olasan şah, yenə yox zərrə qədər fərqi bunun. Dancı sənsən, onu bil, dəhri də ümman atadır. Tutmaz etsə qarqış, ana gər evladı, naləsi ilə iləyən kuyunu bir anatadır. O da vaxtında birə borcunu evlada gərək. O da vaxtında birə borcunu evlada gərək. Çünki evladı üçün sahibi devran atadır. Bakir ay. Bakıra öz yeri vardır, atanın evladın. Ne kadar
açsa da evlat yine, yine sultan atadır. Aşıkım aydın olsun, gün doğsun aydın olsun. Bugün hamımızın balamız, Ömer balamızın toy günüdür. Gözleriniz aydın olsun yan. Ay Ömer, bu toydan senin öz evlatlarına kısmet olsun aman yan. Ay canım.